Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycan Müdafiə Nazirliyi martın 25-də iki məlumat yaydı. Məlumatlardan əsas çıxarışlar. 1. Azərbaycan ordusu Laçın yolunun şimalındakı torpaq yollarından qeyri-qanuni fəaliyyətlər üçün istifadənin, eləcə də Ermənistan tərəfindən silah-sursat daşımaqla vəziyyətin gərginləşməsinin və potensial təxribatların törədilməsinin qarşısının alınması məqsədilə lokal zəruri nəzarət tədbirləri həyata keçirib. 2. Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri Füzuli rayonunun yuxarı Veysəlli yaşayış məntəqəsi istiqamətində kənd təsərrüfatı işləri adı altında səngərin mühəndis cəhətdən hazırlanması məqsədilə qazıntılar aparmağa cəhd göstərib. Azərbaycan ordusu tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Azərbaycan dəfələrlə Rusiya sülməramlı kontingentinə Ermənistana havadar olan qüvvələrə xəbərdarlıqlar edərək onları vəziyyəti gərginləşdirməməyə çağırıb. Azərbaycan dünya ictimaiyyətinə Ermənistana belə xəbərdarlıqları hələ vətən müharibəsindən əvvəl də ünvanlayırdı. Lakin nəticə hasil olmadıqda 44 gün ərzində güc yolu ilə torpaqlarını işğaldan azad etdi. BMT Təhlükəsizlik Şurasının qətnamələrini tək başına icra edən Azərbaycan post-münaqişə dövründə də analoji strateji idarəsini sərgiləyir. Müdafiə Nazirliyinin məlumatları və onun siyasi cəhətdən möhkəmləndirən Xarici İşlər Nazirliyinin bəyanatından çıxarışlarımız nəticə budur ki,